Muhterem prezidentimizin, haşi muhterem prezidentin adını burada hallandırma ve bunu suistifade etme. Başa düştün mü? Kapalı yer bu benim teşkilatımdır ve bu teşkilatın özünün de kaydası var. Hamının maskası da var, gördünüz ve gelin çekilişte. İndi o sizin kanunsuz apardığınızı çekilişe göre de cevap vereceksiniz ona. Polis əməkdaşları Bakıda qanun nəşriyyatında karantin qaydalarına əməl edilib, edilməməsi ilə bağlı yoxlama aparıb. Nəşriyyatın direktoru Şahbaz Qudoğlu isə buna etiraz edib. O polisin bu cür yoxlama aparmasını qanunsuz hesab edir. Stat, mənə zəng etdilər ki, nəşriyyata polislər gəlib. Nəşriyyata gəldim, gördüm çevik polisin iki əməkdaşı otaqları gəzib çəkiliş aparır. Maskasız işçilər axtarırlar. Təsəvvür edin, iki polis gözlənilmədən agresiv formada otaqlara daxil olub çəkilişlər edirlər. İşçilərə qorxu gəlirlər. Azərbaycan polisinə bunu yaraşdırmıram. Adam gərək Çinində pagonu da vicdanla hörmətlə daşsın. Ondan insanlara qorxu gəlmək üçün yox, yardım etmək üçün istifadə etsin. O polislərin nəşriyyata göndərənlərdən cavab istəyirəm. Mən kimə lazımam? Məni niyə axtarırsınız? Niyə insan kimi oturub işləməyimə mane olursunuz? Statın sonu. Qeyd edək ki, yoxlama aparan polis əməkdaşlarının özləri də tibbi maskadan istifadə etməyib. Çəkirəm sizin danışıqınız. Hə. Onu sürün, mən maskadan daxım sonra. Onda nə oldu ki? Biz də video çəkmişik, mən. Hə da. Onda nədən söhbət gedir? Sən, ben, o, əvvəl bu mülk mənim mülkümdür, düzmü? Sizin icazəniz olmadan mənim mülküm niyə gəlib girirsiniz? Harada göstəriş var ki, siz bura gəlib girə bilərsiniz? Hala. Bax, bizim, bu mənim şəxsiyim, əmlakımdır, mülkümdür, mülkiyyətimdir, düzmü? Siz bura necə gəlib girə bilərsiniz? Bizim icazəmizdir. Harada deyicəz? O sizdən siz bizi yaratlarınızı yedin sən. Yok, bura hə, ama yani siz deyirsiniz, gəzib otaqları bir-bir döyürsünüz, baxırsınız, zərar. Bu ne demek ki? Kim sizi bura göndərir? Maskasız toplamasınız. Yox, maskasız gidip sizin deyiblər ki, təşkilatlara mı girin? Biz onda siz deyirsiniz ki, gəlib bura girirsiniz, düz mü? Mənim otağıma gəlirsiniz, o biri otağa yuxarı getmişsiniz, mənə zəng eləyiblər, mən gəlmişəm. Sizin bura. Otağa girməmişsiniz. Başa düşürəm, bizim başa düşürəm, ama sizin axı bu otaqlara gəzməyə nə ixtiyarınız var? Kim? Gəzməmişik. Başa düşürəm, axı sizin burada nə ixtiyarınız var ki, siz gəlib bura girirsiniz, bir-bir otaqları gəzirsiniz, maskasız axtarırsınız. Bu nə deməkdir ki axı? Siz çevik polis o alayı bura içəri mi gəlməlidir? O sizə deyiblər gedin təşkilatları mı yoxlayın? Bəs onda bura niyə gəlmişsiniz? Başa birinci mərtəbədə bizim mətbəədir, düzdür. Ora niyə girmişsiniz? Kim deyib bax sizə girəsiniz ora? Kim sizi göndərir bura? Siz əraziyə mi? Siz ərazi deyək ki, baxırsınız ki, burada ictimai tutalım qaydanı gözləyirsiniz, düzmü? Amma ofisin içərisində niyə girməlisiniz? Yox, 2 saatdır ki, siz burada narahatçılıq yaradırsınız. Mənə zəng ediblər, mən gəlmişəm, deyirlər polislər gəlib bura, mən gəlmişəm bura. Sizin polislərin bir nəşriyyatda nə işi var axı, qardaş? Bizim narahatçılıq yaradmamışıq burada. Bəs necə narahatçılıq? Mənə zəng ediblər, mən gəlmişəm. Mən də deyirəm ki, sən bilirsən bura nəşriyyatdır, düzmü? Siz bilirsiniz bunu, bilirsiniz bura nəşriyyatdır. Yaxşı. Bilirsiniz siz bu nəşriyyatda nə işi? Baxın, gəlmişsiniz bura, görürsünüz ki, bura nəşriyyatda gəzirsiniz, deyirsiniz, maskasız axtarırsınız. Allah Allah, birinci sahibi mənim alıb çəkdə burada, Allah var eləsin, bizim o... Yox. Sonra Yelçin müəllim yanına qatıb, dedi, Şahbaz müəllim gələcək, gəl gələcək. Axı nə, niyə məni axtarırsınız, tutalım? Bəs kimi axtarırsınız onda bunu? Kimi onda sizi axtarırsınız, kimi axtarırsınız? Bəli, mənim. Bax, nədir? Prezidentimizin qoyduğu. Başa düşürəm, mən o qanunları nəşr edirəm və bilirəm. Mən sizə deyirəm ki, siz polissiniz, düzmü? Siz adi, sıravi, belə bir vətəndaş deyilsiniz. Siz devləti təmsil edən, üstün çiğinizdə pagon gəzdirən insanlarsınız, düzmü? İnsanlar sizə güvənir, sizə etibar edir, sizə... Siz burada nə gəzirsiniz, onu mən sizə deyim. Sizin əlinizdə kağız da var. Kağız mı var sizin əlinizdə? Allah tanrıza çəkiliş edir, sizə problem edir, eləyin çəkilişini. Yox, bunun mənim axı var. Sizin çəkilişimiz var. Tamam, eləyin çəkilişini. Elin ölməsi eləmir ki, sizə gəlmişim yanınıza söhbət edin. Axı, bizim, bizdə çəkiliş aparır. Sizə kim ixtiyar verib ki, siz gəlib bizim girirsiniz içəri, təşkilatın içərisində və burada çəkiliş aparırsınız. Bu nə deməkdir ki? Deyirsiniz, siz mənə dediniz ki... Orada işçilərdə 10 nəfər hamısı yığılışıb bir yerə. Dostum, əziz qardaş, əziz qardaş. Başa düşürüm, bu prezidentin fərmanı adından suyu istifadə, suyu istifadə et. Gedin, Stoskovunu çağırın. Gedin, gedin, gedin.
Siz hörmətsiz, mən siz 2 saatdir ki bizim burada təşkilatda narahatçılıq yaratmışsınız. Siz gəzirsiniz, müdaxilə edirsiniz filan, bu nə deməkdir ki? Sizə deyilməyim ki siz bura girməlisiniz, yoxsa girməlisiniz. Bəs nə deyilmə? Siz danışdınız, bak gözəl, siz dinlədik. Prezidentimizin qoyduğu qayda qanuna biz çox gözəl rəayət edirik və çox gözəl təmsil edirik. Qapalı yerdir, bizim öz ərazimiz olduğu üçün. Ha qardaş, qapalı yerdir, sənin ərazin mənim ofisimin içərisi deyil. Ofisin içərisi deyil, əlbəttə ki. Onda siz burada nə gəzirsiniz? Mənim, siz bunu siz alırsınız. Yox, siz dediniz ki, mənlə söhbətiniz var, düzmü? Yox, bu qapı, siz girdiniz ümumi yerə, mənə dediniz ki, mənlə söhbətiniz var, düzmü? Aşağıdan mən hörmətsiz eləsəydim, onları götürərdim bir başa. Axı, sənin hörmətsizliyin, sən təkrar edirəm, sənin artıq gəlib bura girməyin və bir-bir burada telefonu yandırıb çəkiliş aparmağındır. Nə demək, siz nə istəyirsiniz ümumiyyətlə? Sizə kim bunu deyib belə eləyir? Siz bilmirsiniz, sizə rəhbərliyindən soruşun. Siz belə şey ola bilməz axı. Möhtərəm prezidentin adını burada hallandırma və bunu sui-istifadə etmə. Başa düşdün mü? Qapalı yer bu mənim təşkilatımdır və bu təşkilatın özünün də qaydası var. Hamının maskası da var, gördünüz və gedin çəkilişdə. İndi o sizin qanunsuz apardığınız çəkilişə görə də cavab verəcəksiniz ona. Yaxşı mı? Siz gedin bura gəlməniz barəsində sanksiya gətirin ki, siz necə oldu ki, bura gəldiniz? Sizi kim bura göndərir? Sizi kimsə bura göndərir mi? Siz özünüz dediniz ki, bu mənim ofisimdir, mənim şirkətimdir. Onda belə düşünür ki, siz özünüz şərait yaratmışsınız ki, sizin işçilərimiz maskadan istifadə etməsin. Bu da cənab prezidentin qoyduğu qayda qanunu siz əməl etmirsiniz. Ay qardaş. Mən sizə hörmətsizlik etmədim. Mən gəldim, sizlə görüşdüm, tanış oldum. Biz burada başqa söhbət etmədik ki, dedik ki, müəllim... Sən 2 saatdır buradasan, gəlmirsən aşağı mətbəyə, yuxarı 4-cü mərtəbəyə, bir-bir otaqları döymüşsünüz filan. Nə ixtiyarına? Nə ixtiyarına? Siz ərazinin polisi, müəllim... Yox, sizin polis rəisiniz kimdir? O sizə mi göstəriş verib gedin? Yoxsa bu nədir? Cənab prezidentin... Aşı, cənab prezidentini sən fərmanını oxumamışsan. Oxumamışam. Oxumamışsan. Onda oxumamışam. Oxumusansa deyilən sonuncu fərman nə vaxt verilib? Fərman nə, fərandan mı? Cənab prezidentinin fərmanının adını de zəhmət olmasa. Adını de. Adını de onda zəhmət olmasa o fərmanın. Fərmanı. Tamam, yaxşı oldu. Yaxşı oldu.